Hoş gördük. İqtisadiyyat xəbərlərini təqdim edirik. Studiyada mənəm Namiq Əliyev. Öncə iqtisadi xülasə ilə başlayaq. Azərbaycan neftinin qiyməti 2 dollar 50 sent bahalaşıb. Belə ki, bugün birjalarda 1 barel Azerlight markalı neft 97 dollar 60 sentə ticarət olunub. Azərbaycan iqtisadiyyatı 6%-ə yaxın böyüyüb. Bu ilin 8 ayı ərzində ölkədə 84 milyon 880 min manatlıq və yaxud ötənlinin eyni dövrü ilə müqayisədə 5,8% çox ümumdaxili məhsul istehsal olunub. Dövlət Statistika Komitəsinin yaydığı məlumata əsasən, son bir ildə iqtisadiyyatın neft-qaz sektorunda əlavə dəyər 2% azalıb, qeyri-neft-qaz sektorunda isə 10,3% artıb. Azərbaycan iqtisadiyyatına investisiya qoyuluşu da 7% artıb. Bu ilin yanvar-avqust aylarında ölkədə əsas kapitala 9 milyard 117 milyon manat vəsait yönəldilib. Vaxtında təqdim olunmayan vergi bəyannamələrinə görə maliyyə sanksiyası tətbiq edilir. Belə ki, bu ilin avqust ayı üzrə gəlir, əlavə dəyər, aksiz, yol, mədən, sadələşdirilmiş vergi növləri üzrə bəyannamələri sentyabrın 20-sindən geç olmayaraq təqdim etmək lazımdır. Dövlət Vergi Xidmətindən bildirilir ki, qeyd olunan bəyannamələri vaxtında təqdim etməyən vergi ödəyiciləri 40 manat məbləğində cərimə olunacaq. Bakı metrosunda yeni növ təmassız ödəniş üsullarından istifadə olunacaq. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə bu istiqamətdə müvafiq test işləri aparılıb, QR kod və bank kartları vasitəsilə turniketlərdə keçid yoxlanılıb. Bu ilin sonuna qədər Bakı Metropolitenində 4 yeni qatarın istismara veriləcəyi də gözlənilir. Ümumiyyətlə, son 2 il ərzində 8 qatar istismara verilib ki, bununla da yeni qatarların ümumi sayı 95-ə çatdırılıb. Amerika Birləşmiş Ştatlarının neft ehtiyatları 434,1 milyon barelədək azalıb. Nəticədə neft ehtiyatı 1984-cü ilin səviyyəsinə enib. Son 2 ildə fosfat, karbamid və kaliumun qiymətləri müvafiq olaraq təxminən 190, 170 və 280% artıb. Gübrə qiymətlərinin yüksək olması ərzaq təhlükəsizliyi üçün risk hesab edilir. Fırtınalı bazar həm də dünyanın ən böyük gübrə ixracatçısı olan Rusiyadan asılılığın azaldılması zərurətində nümayiş etdirir. Sentyabrın 15-i və 16-sında Özbəkistanın mədəniyyət paytaxtı Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatının zirvə görüşü keçiriləcək. Azərbaycanın dövlət başçısı İlham Əliyev də fəxri qonaq qismində zirvə görüşünə dəvət edilib. Hazırda Azərbaycan təşkilatda dialoq tərəfdaşı statusuna sahibdir. Şanxay Əməkdaşlıq Təşkilatı ilə münasibətlərin inkişafı Azərbaycana nə verə bilər? Əməkdaşımız Əli Rızayevin süjeti bu haqdadır. Artıq Azərbaycan Şanxay Əməkdaşlıq Təşkilatında dialoq üzrə tərəfdaş statusuna malikdir. Təşkilata dialoq üzrə tərəfdaş qismində qoşulmağımız da əməkdaşlığa verdiyimiz əhəmiyyəti təsdiqləyir. Şanxay Əməkdaşlıq Təşkilatının bütün üzv ölkələri ilə yaxşı, yaxın, mehriban qonşuluq münasibətlərimiz var. Biz birlikdə iki tərəfli, bəzən üç tərəfli formatda nəqliyyat, energetika, infrastrukturla bağlı çoxlu mühüm layihələri reallaşdırırıq. Şanxay Əməkdaşlıq Təşkilatında dialoq tərəfdaşı statusuna sahib olan Azərbaycan, təşkilatda müşahidəçi statusuna da malik olmaq istəyir. Çünki bu status ölkəmizə Çin və Rusiya ilə, eləcə də qurumun digər üzvləri ilə daha aktiv iqtisadi münasibətlər qurmağa imkan verəcək. Həmçinin adı çəkilən ölkələrlə müdafiə sahəsində münasibətləri genişləndirməyə də imkan yaradacaq. Elə təşkilatın əsas məqsədləri sırasında da üzv dövlətlər arasında qarşılıqlı etimad və qonşuluq münasibətlərinin gücləndirilməsi, siyasət, ticarət və iqtisadiyyat, elm və texnologiya, mədəniyyət, o cümlədən təhsil, enerji, nəqliyyat, turizm, ətraf mühitin qorunması kimi sahələrdə effektiv əməkdaşlığın inkişaf etdirilməsi, regionda sülh, təhlükəsizlik və sabitliyin əldə edilməsi üçün birgə səylərin göstərilməsi, yeni siyasi və iqtisadi beynəlxalq düzənin yaradılması üçün addımların atılmasından ibarətdir. Azərbaycanın getdikcə hər birimizə məlumdur ki, Azərbaycanın getdikcə həm regionda, həm dünyada nüfuz artır, iqtisadi və siyasi nüfuz artır. Eyni zamanda Azərbaycanın coğrafi mövqeyi ondan ibarətdir, bu şərqlə qərb arasında böyük bir logistik imkanlarına malikdir. Həm Bakı-Tiblisi Qars dəmir yolu açıldıqdan sonra indi yaxın perspektivdə Zəngəzur dəhlizi də açılacaq və bu Azərbaycanın deyək ki, bütün ən böyük layihələrdə xüsusilə şərqlə qərb arasında və şimalla cənub arasında
olan bütün logistik imkan ve potensialını daha da artırır. Görür ki, bu təşkilatda təmsil olunan ölkələrin əksəriyyəti şərq ölkələrdir, Mərkəz Asiya və şərq ölkələrdir. Bu ölkələrin Avropaya çıxışı Azərbaycanlandır. Hazırda Şanxay Əməkdaşlıq Təşkilatının 8 üzvü, 4 müşahidəçi üzvü, 9 dialog tərəfdaşı var. Təşkilatda təmsil olunan 8 ölkədən 3-ü Rusiya, Pakistan və Çin Azərbaycanla xüsusi əməkdaşlıq edir. Eyni zamanda Azərbaycanın yüksək səviyyədə münasibətləri olan Orta Asiya və Asiya ölkələri də bu təşkilatda təmsil olunur. Qeyd edək ki, Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin əhalisinin ümumi sayı 3 milyard nəfərdən çoxdur. Ərazisi isə Avrasiya qitəsinin təxminən 3,2 hissəsinə bərabərdir. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Bakıda Ələt Azad İqtisadi Zonası ilə İsrailin Biofarmax şirkəti arasında müqavilə imzalanıb. Sənəd Biofarmax'ın Azərbaycandakı nümayəndəliyi Biofarmax Afyasko'nun tikintisini nəzərdə tutur. İmzalanan müqaviləyə əsasən İsrail şirkətinə 3 hektar ərazi ayrılacaq. Şirkət tibb məhsullarının istehsalında müasir avadanlıqdan istifadə etmək niyyətindədir. Məhsullar ilk növbədə ixraca yönəldiləcək. Güzəş, təşviqlə yanaşı sahibkar və investorlar üçün xüsusi hüquqi baza, müvafiq infrastruktur yaradılıb. Şirkət 50 çeşiddə tibbi məhsul istehsal edəcək. Bizim şirkətimizin niyyəti ondan ibarətdir ki, burada qurulacaq istehsal sahəmiz ilk növbədə yerli bazarı tibbi ləvazimatlar və tibbi preparatlarla təmin edəcək. Həmin preparatlar sırasında insulin, bəzi peyvəndlər və tibbi istehsal məhsulları var. Bu, təbii ki, birinci mərhələdə olacaq. Biz çalışırıq ki, yerli bazarda həmin məhsulların təmin olunmasını təşkil edək. Bununla yanaşı, istəyirik ki, Azərbaycanın tibbi məhsullarla bağlı idxaldan asıllığını aradan qaldıraq və ölkəni bu sahədə özünü təmin edən ölkəyə çevirək. Əminəm ki, yerli istehsal vasitəsilə Azərbaycandakı istehlakçılar düzgün məhsulu düzgün vaxta və düzgün qiymətə əldə edə bilərlər. İsrail şirkətinin ölkəmizdə tikintisini yerli şirkətlər həyata keçirəcək. Eyni zamanda tikinti zamanı Azərbaycanda istehsal olunan inşaat materiallarından istifadə ediləcək. Yeni şirkətin fəaliyyətə başlaması, təzə iş yerlərinin açılması, məşğulluğun təmin olunması baxımından vacib əhəmiyyət kəsb edir. Bütün bunlar isə ölkə iqtisadiyyatının inkişafına tövbə verəcək. Biz çalışmışıq ki, elə bir şərait yaradaq ki, investorlar Azərbaycana gəlsin. Normativ hüquqi baza var. Bir. İkincisi, beynəlxalq nəqliyyat koridorlarının kəsişdiyi bir nöqtədə yerləşir Ələt Azad İqtisadi. Və bu koridorların dünyada baş verən hadisələri nəzər yetirsək, gündən günə əhəmiyyəti artır. Dünyada tanınmış, ən inkişaf eləmiş bir iqtisadiyyatı görmək şansını özümüzdə saxlamalıyıq və bunu təmin etməliyik. Qeyd edək ki, bu ilin oktyabrında Ələt Azad İqtisadi Zonasının ərazisində nəqliyyat logistika mərkəzinin tikintisinə start veriləcək. 160 min kvadrat metr ərazidə dəmir yol infrastrukturu yaradılacaq, avtomobil yolu tikiləcək. Bu təşəbbüsün reallaşdırılması üçün özəl investisiyalar cəlb olunacaq və növbəti 2 ildə layihənin başa çatdırılması planlaşdırılır. Ümumiyyətlə, İsrail şirkətinin bu layihədə Azərbaycanı seçməsi əsassız deyil. Çünki Azərbaycan regionda sabitlik, biznesə şəraitin yaradılması, eləcə də fəaliyyət istiqamətində dövlət tərəfindən dəstəyin göstərilməsi baxımından ön sıralardadır. Səbuhi Vaqifoğlu, Nuran Ələkbərli, İqtisadiyyat Xəbərləri. Zaqatala rayonu istehsal etdiyi fındıqla Azərbaycanla Avropa İttifaqı arasında iqtisadi əməkdaşlığa töhfə verir. Avropalılar burada yetişdirilən fındığın dadını bilir. Bu fikirləri Zaqatalada keçirilən fındıq festivalının və yurdumun ləzzəti stendinin rəsmi açılışında Avropa İttifaqının Azərbaycandakı nümayəndəliyinin rəhbəri səfir Peter Mikhalko səsləndirib. O deyib ki, Azərbaycan fındıq ixracında dünyada 3-cü ölkəyə çevrilib. Qeyd edək ki, Zaqatala ölkənin ən böyük fındıqçılıq rayonudur. Ölkənin fındıq bağlarının 25%-i burada yerləşir, fındığın 45%-i də Zaqatalada yetişdirilir. Ölkəmizdə fındıqçılığın inkişafına dövlətin böyük dəstəyi var. Fındıq əkinləri subsidiyalaşdırılır, yeni salınan intensiv fındıq bağlarına ilk 4 il ərzində hər hektara görə 730 manat məbləğində subsidiya ödənilib. Elə bunun nəticəsidir ki, Azərbaycanda son 7 ildə fındıq bağlarının sayısı 3 dəfəyə yaxın artıb. Hazırda ölkəmizdə fındıq bağlarının ümumi sahəsi 80 min hektardan çoxdur.
Davam edirik, əziz tamaşaçılar. İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyinin həyata keçirdiyi Teknest təqaüd proqramının 2021-2022-ci tədris ilinin yekunları və gələcək fəaliyyəti üzrə planı açıqlanıb. Gənclərin İKT sahəsində mütəxəssis kimi yetişməsi və onların intensiv təhsil üçün təqaüd təqdim edən Teknest bu sahədə peşəkar kadr hazırlığı siyasətini həyata keçirir. Hər kəs üçün əlçatan təhsil imkanı yaradan Teknest təqaüd proqramından 12 yaşdan yuxarı olan bütün Azərbaycan vətəndaşları faydalana bilər. Son bir ildə bu tədris proqramından 30 ixtisas üzrə 57% kişi, 43% isə qadın olmaqla 700-dən çox vətəndaş yararlanıb. Onların 200 nəfəri iş yeri ilə təmin olunub. Bu layihəyə başlamadan öncə böyük bir bazar araşdırması həyata keçirdi ki, əmək bazarının tələblərinə uyğun olaraq hansı sahədə boşluqlar var, hansı sahədə İKT sahəsi üzrə mütəxəssislərə ehtiyac var və bu sahədə müəyyən təhlillər apardıqdan sonra və məlum oldu ki, 2016-cı ildən bu yana artıq əmək bazarında sırf bu sahəyə üzrə 40%-dən çox boşluqlar vardır ki, bunun da doldurmaq məqsədi ilə Teknest təqaüd proqramı həyata keçirildi. Teknestin 2022-2023-cü il tədris ili üçün hədəfi intensiv və peşəkar tədris nəticəsində Azərbaycanda İKT sahəsində savadlılığı artırmaqdır. Elə ona görə də təqaüd proqramının tətbiq dairəsi genişləndirilir. Təqaüdçü sayının isə 2000 nəfərə çatdırılması planlaşdırılır. Ölkənin əsas prioritet məsələlərindən biri bilirsiniz ki, insan kapitalıdır və xüsusən də İKT sahəsində bu inkişaf edən, daim dayanmadan inkişaf edən bir sahədir və ona görə biz bu sahədə öz üzərimizə götürdüyümüz öhdəliyi ondan ibarətdir ki, gənclər üçün bu sahədə intensiv təhsili əl çatan edək. 2022-2023-cü il tədris ilində isə ixtisasların sayının da 50-dən yuxarı olması nəzərdə tutulub. Keçən il Teknest proqramı elan olunanda biz qeydiyyatdan keçdik. İmtihanlardan keçdikdən sonra tam təqaüdlə İKT təlim tədris mərkəzində Asklad bulud inzibatçılığı üzrə təhsilimiz başladı. Bizim ideyalarımıza baxıldı və dəstəklə bağlı bizə söz verildi. Biz bu may ayında artıq bizim təhsilimiz başa çatdı və hal-hazırda inkubasiya proqramını gözləyirik ki, bizim ideyalarımızı inkişafı üçün Nazirliyin dəstəyi olsun. Xatırlatma üçün qeyd edək ki, Teknest təqaüd proqramı 2021-ci ildə İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi tərəfindən təsis olunub. Samir Cabarov, İqtisadiyyat xəbərləri. Dövlət Neft Fondunda Avropa Yenidən Qurumu və İnkişaf Bankının prezidenti Odile Renaudu Bastonun rəhbərliyi etdiyi geniş tərkibli nümayəndə heyəti ilə görüş keçirilib. Fondun gerçəkləşdirdiyi investisiya siyasəti və investisiya portfelinin başlıca istiqamətləri. Ölkəmizdə makroiqtisadi sabitliyin təmin olunmasında fondun rolu barədə geniş məlumat verilib. 2022-2026-cı illəri əhatə edən sosial-iqtisadi inkişaf strategiyasının əsas hədəflərindən bəhs olunub. Azərbaycanda fəaliyyət göstərən beynəlxalq maliyyə təşkilatları ilə bu istiqamətdə davamlı əməkdaşlığın əhəmiyyəti diqqətə çatdırılıb. AİB-in ölkə iqtisadiyyatının diversifikasiyası yolunda maliyyələşdirdiyi orta və uzun müddətli layihələri yüksək qiymətləndirilib. Avropa Yenidən Qurumu və İnkişaf Bankının prezidenti Odile Renaudu Basson təmsil etdiyi təşkilatın Azərbaycandakı gələcək fəaliyyət planları və qurumlar arasında potensial əməkdaşlıq istiqamətləri barədə məlumat verib. Və salam əziz tamaşaçılar, bugünlük iqtisadiyyat xəbərlərindən bu qədər. Azərbaycan televiziyasının efiri isə çıxışa doğru verilişi ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.